Xoruldama əleyhinə dərman tapılıb. AD-109 adlanan preparatın 3-cü sınağı da uğurla başa çatıb. Yuxu apnesi ilə mübarizə üçün həblər tibbi aləmində yeni bir mərhələ yaradıb. Yuxuda nəfəs kəsilməsi olaraq bilinən apne həyatı təhdid edən uzun müddətli ciddi sağlamlıq problemlərinə səbəb olur. Bu xəstəlik qrupunda ən çox rast gəlinən xəstəlik obstruktiv yuxu apne sindromudur. Ən tanınan göstəricisi isə xoruldamaqdır. Orexibutinin həddindən artıq aktiv CD kisəsinin simptomlarını müalicə etmək üçün Atomiksetin isə diqqət çatışmazlığı hiperaktivliyi pozğunluğu müalicəsində istifadə olunur. Dərman o mənada unikaldır ki, hazırda yuxu apnesini müalicə etmək üçün təsdiqlənmiş heç bir dərman yoxdur, deyə Şimali Karolinadakı Atrium Health-da çalışan yuxu üzrə tibb direktoru Douglas Krish bildirib. AD-109 gecələr hava yollarının çökməsinin qarşısını alır və bu funksiya nəzəri cəhətdən tənəffüs yollarını bir az daha açıq saxlamağa kömək edən, eyni zamanda insanların yatmağına dəstək olan dərmanların kombinasiyası vasitəsilə həyata keçirilir. AD-109 hazırda 3-cü faza sınaqlarındadır, lakin 2-ci faza nəticələri artıq mövcuddur və əksərən müsbətdir.